21-ci əsr allergiya əsri hesab olunur. Hər 5 adamdan biri 21-ci əsrdə allergik xəstə kimi qəbul olunur. Allergiyaların içərisində ən çox yayılan xəstəliklər sırasına allergik rinitlər aiddir. Allergik rinitlər əsas əlamətləri burunda qaşınma, burun axıntısının olması, asqırma və burun tutqunluğu hissi ilə özünü göstərir. Allergik rinitlər genetik xəstəliklər sırasına aid olduğundan, ümumiyyətlə allergiyalar genetik xəstəliklərdən hesab olduğundan ömür boyu xəstənin bu şikayətlərinin olması artıq təbii qəbul olunur. Xəstələr bu xəstəliklər bərabər yaşayırlar. Lakin allergik rinitlər digər xəstəliklərinə kimi şiddətinə görə fərqlənirlər. Çox şiddətli olan, əlamətlərini həddən artıq özünü biruzə verdiyi allergik rinitli xəstələr vardır. Bu xəstələrdə burun axıntısının davamlı olması, davamlı asqırma olması xəstənin ictimai mühitdə xəstənin ictimai mühitə uyğunlaşmasını həddən artıq çətinləşdirir. Buna görə bu xəstələr bütün sosial layihələrdən, sosial proyektlərdən və normal həyat tərzindən məhrum qalırlar desək yanılmarıq. Bu xəstəliyin allergik rinitlərin müalicəsi üçün çox müxtəlif müalicə metodları təklif olunmuşdur. Buna dərman preparatlarından istifadə olunması, burun daxili aerozollarının istifadə olunması, hətta burun zəhərli qişasının büzüşdürülməsi və yaxud yandırılması metodlarına kimi istifadə olunur. Bu müalicələr effektivdir. Eyni zamanda bu müalicələrə tabi olmayan allergik rinitlər də az deyildir. Biz bilirik ki, hamiləlikdə dərmanların istifadə olunması maksimum məhdudlaşdırılmışdır. Hamiləlikdə teratogen dövr deyilən 31-ci, 71-ci günləri əhatə edən bir dövrdə isə ümumiyyətlə dərman vasitələrinin qəbul olması qəti qadağan olunmuşdur. Yəni, bu dövrdə istifadə olunan dərman vasitələri uşaqda anomaliyalara, eybəcərliklərə, qüsurlu doğumlara, hətta vaxtından əvvəlki doğuşlara da səbəb ola bilər. Dünyada elmin inkişaf etməsi nəticəsində hamilələrdə olan bu allergik rinitlərin müalicəsi üçün yeni metodlar kəşf olunmuşdur. Bu metodlardan biri də allergik rinitlərin müalicəsində şüa terapiyası deyilən fototerapiya rinalayt üsuludur. Rinalayt işıq şualarından və ultrabənövşəyi şualarından şüaları ilə müalicəvi təsir göstərən bir üsuldur. Rinalayt işıq şualarının tərkibində üstə 2 hissə ultrabənövşəyi A və B şuaları, üstə 1 hissə isə infraqırmızı şualarıdır. Aparat hamiləlikdə tamamilə əks göstərişdir, lakin sonraki araşdırmalar nəticəsində bunu digər hamilə olmayan xəstələrdə də hətta 14 yaşlı uşaq, 10 yaşdan yuxarı uşaqlarda da tətbiqi məsləhət görülür. Aparatın təsir metodu, deməli, eozinofillərin apoptozuna, yəni parçalanmasına, öz-özünü öldürməsinə, membranların stabilləşməsinə, yəni membran iltihab mediatorları, daha doğrusu allergik mediatorların xaric olmasının qarşısının alınmasına əsaslanmışdır. Bu metodun deməli, seanslar şəklindədir və il boyu və allergik mövsümü allergik rinitlər biz bilirik ki, var və bu hər il boyu və mövsümü allergik rinitlərdə rinalaitin tətbiqi fərqlidir. Belə ki, mövsümü allergik rinitlərdə 6-8 seans, il boyu allergik rinitlərdə isə 10-12 seans tətbiq olunur. Seanslar 2 dəqiqədən başlayır, 15 saniyə müddət uzadılmaqla 3 dəqiqəyə qədər qaldırılır və dediyimiz kimi uyğun sayda seanslarla bitirilir. Effektivlik 1 ildən 4 ilə qədərdir. Tamamilə təhlükəsiz metoddur. Özünü doğrudan bir metoddur. Dünyada geniş şəkildə yayılmışdır. Rinalaitin tətbiq olunması üçün klinikamıza müraciət eləyə bilərsiniz. Rinalait metodu Azərbaycanda tətbiq olunması demək olar ki, bizimlə başlamışdır və bu metodun effektivliyinə xəstələr də çox razılıq edirlər.